Çox gələn sual budur ki, Orxan müəllim, ingilis dilində sözə ehtiyatım da var. Qrammatikanda əla bilirəm. Amma ingilis dilində danışanda, doğrusu, danışmağa çalışanda Sözlər yadına düşmür və cümlələri də quran da məcburam Azərbaycan dilinə tərcümə eləyim. Sizcə bu niyə baş verir? Əslin dərininə düşünsəniz, elə bu sualda siz özünüzlə cavab verirsiniz. Yəni ki, bir dildə düşünüb başqa bir dildə danışmağa çalışmaq artıq o dilə hakim olmamaq. Gəlin sizə bir misal çəkeyim yoldaşlar. Sizə indi iki cümlə deyəcəyəm. Birini Azərbaycan dilində, birini isə ingilis dilində. Və sonra kamera arxasından nələr keçirdiyinizə, fikirləşdiyinizi siz də siz məna şərh bölmə yazarsınız. Cümlənin birincisi budur. Azərbaycan dilində. Orxan 1 saatda 20 yumurta yeyir. Orxan 1 saatda 20 yumurta yeyir. İkinci cümləmiz isə ingiliscə olacaq. Orxan can eat 20 eggs in 1 hour. Yoldaşlar, sualım budur ki, birinci cümləni deyəndə sizin gözünüzün qarşısına nə gəldi? Əminəm ki, Orxan yumurta yeyir deyəndə bəziləriniz yumurtanı canlandırdınız. Bəzilərinizin gözündə öz mətbəxiniz gəldi. Orxanın prototipi gəldi. Orxan yumurtanı yeyərkən, nə bilim, ümumən bir şəkil, bir mənzərə gəldi, Amina. Lakin bunu mən ingilis dilinə deyəndə, Orkhan can eat 20 eggs in 1 hour. Siz sadəcə olaraq sözləri tutmağa çalışdınız. Nə eggs, nə 20, nə Orxan. Yəni tutdum da sözü, sonradan tərcümə elədim Azərbaycan dilinə və mənasını çıxardım. Bu o deməkdir ki, yoldaşlar, siz birinci cümlədə, yəni Azərbaycan dilində düşünə bilirsiniz. İkinci dildə İngilistində düşünə bilmirsiniz. Sadəcə tərcümə etməyə çalışırsınız. Bax, bizim fundamental problemimiz bu gün Azərbaycanda budur. Mən hər zaman sizlərə deyəndə ki, ilk dəfə İngiltərəyə gedəndə TOEFL, IELTS, Qafqaz Keçmiş Qafqaz Universiteti İngiliscə 5 il təhsilim, bütün bunlara rəğmən İngilistində danışa bilmirdim. Səbəb budur əslində. O demək deyildi ki, mən ingiliscə sözlər bilmirəm, necə bilmirəm ki, 107 toyfual almışdım. Necə qrammatika bilmirdim ki, bütün mən ağır siyasət kitablarını ingilis dilində oxuyurdum. Baxı bu mümkünsüzdür. Amma mənim problemim oxumaqda deyildi ki, mənim problemim danışmaqdaydı. Və mən həmişə orada danışmağa çalışanda eyni zamanda bu gün sizə baş verən hadisə Azərbaycan dilində sözlər və cümlələr mənim ağlıma gəlirdi sonra mən onları tərcümə etməyə çalışırdım və nəticədə həm proses uzanırdı, həm də belə bir situasiya baş verirdi ki, biz eyni mənada olan iki cümlə deyirdik İngiliscə. Amma mən başqac, o başqac. Və nəticədə mən onların cəmiyyətində olduğuna görə onların danışığını başa düşmürdüm. O deyir, yoldaşlar, baxın Bu gün nədir sizə çoxlu söz öyrən, yaxşı danışacaqsan. Çoxlu qrammatika əzbərlə, yaxşı danışacaqsan kimi vədlər verən fərqi yoxdur dil kursu, müəssəsə, hansısa bir müəllim varsa, demək ki, o insanın metoddan xəbəri yoxdur. O sizə sadəcə o dildə tərcümə etməyi öyrədir. Mən isə təklif etdim sizə ilk öncə o hədəf dilində, yəni öyrənmək istədiyiniz dildə düşünməyi bacarmağınız lazımdır. Nüşməyə bacarmaq necə olar? Sualını versəniz, bu əslində çox sadədir. Oxumaqla əsla. Dedi axı, oxuyarkən insan tərcümə edir avtomatik olaraq. Sırf dinləyərək. O qədər dinləyəcəksən ki, dil daşıyıcısını o qədər beynində canlandıracaqsan ki, o dinlədiklərini bir zamandan sonra artıq sənin beynində nə tərcümə etmə ehtiyac qalacaq, nə də söz axtarmağa. Sadəcə bunu yoxlaya bilərsiniz bir cay, ondan sonra təcrübələrinizi də mənimlə bölüşə bilərsiniz və əminəm ki, bundan sonra sizin artıq nə söz öyrənməkdə, qrammatika ezbərləməkdə də speaking-lə bağlı heç bir probleminiz qalmayacaq. Hərinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.